Azizlerim, bilirsiniz ki, elçi mənim ürəyimdir. Aylar görmürəm. Nə yaxşı ki, sağ olun. Belə yerlərdə görürük. Deməli, Gülən Gözlər rəsmi MMC deməli, fəaliyyətli qələm satışı. Deməli, bu qələmlərin biri 50 qəpikdir, bir dənəsi. Kim alsa bu qələmlərdən, üçüncü kampaniyasıdır, yəni üçüncü layihəsidir ki, xeyriyyə məqsədindən bəzi qələmlərdən gələn gəlirin çox hissəsidir. Və bu dəfə də, valla burada yəni pulsuz bir reklamdır. Qazi, bir dənə qazimizin toyuna xərcləndirəcək. Gəlin dostlar, dəstək olaq. Kimin ürəyinə qədəsi bir dənə, bir patika, hər yoxdur. Əsas odur ki, bu xeyriyyədə iştirak edir. Və əlavə, əziz bacılar, sizə bir vacib bir söz demək istəyirəm. Bizdə nikah qələmi deyilən bir qələm var. Həmin nikah qələminə, əgər bizim bu Elnara xanımdan aldınızsa, pulun pulu, toya makyajınız, bütün hazırlığınız bizim tərəfimizdən təmin olunur. Bütün xeyriyyə edənlər, bütün şirkətlər təşkilatı ilə xeyriyyə ilə məşğul olsun. Bu gəlsə şəhər.